Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Əməkdar artist Tünzalə Əliyeva sosial mediada yeni paylaşım edib. İqaz xəbər verir ki, aktrisa Instagram hesabında yeni fotosunu izləyiciləri ilə bölüşüb. Fotoda Tünzalənin həyat yoldaşı Royal və qızı Zəhra da yer alıb. Aktrisanın paylaşımına çox sayılı bəyəni gəlib. Qeyd edək ki, aktrisa xərçəng xəstəliyindən əziyyət çəkir. Allah şəfa versin. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.